Hər vaxtınız xeyirli olsun. Bu videoda eBay satışlarınızı artırmaq və ya ilk satış həyata keçirmək üçün nələr edə bilərik onlardan bəhs edəcəm. Təbii ki, ilk edəcəyimiz şey mağazamızı səliqəyə salmaqdır. Əgər satacağınız məhsulları əvvəlcədən bilirsinizsə, yəni mən ancaq ev məhsulları satacağım və yaxud mən ancaq bağ məhsulları satacağım kimi özünüzü mövqeyləndirmişsinizsə, ona uyğun bir ad və profil şəkli seçməyiniz məsləhətdir. Bu, sizi həm brand kimi göstərir, həm də müştərilərin sizə daha çox güvənməsinə səbəb olur. Profilinizdə logo olsa daha yaxşı olar və bunun üçün peşəkar olmağa ehtiyac yoxdur. Canva və ya Wix logo kimi saytlardan istifadə edə bilərsiniz. Adınız və mağazanızın açıqlama hissəsi ingiliscə olsa yaxşı olar. İkinci önəmli məsələ satışa qoyduğumuz məhsullardır. İlk növbədə məhsul araşdırması vacibdir, çünki hal-hazırda tələbat olmayan bir məhsulu satmaq mümkün deyil. Məhsul araşdırması zamanı Zik Analytics, Dropship.io və başqa saytlardan istifadə etmək mümkündür. Tapdığımız məhsulu ucuz qiymətə əldə etmək bizə daha çox gəlir gətirir və satış ehtimalımızı artırır. Bunun üçün də ilk bir neçə məhsulu Amazon və başqa retail mağazalarından edəndən sonra wholesale mağazalara üstünlük verin ki, bu barədə də təxminən 80-dən çox saat göstərdiyim bu videonu izləyə bilərsiniz. Qiymət məhsulun müştəri tərəfindən görülən ilk elementidir. Ona görə də qiyməti rəqiblərdən aşağı qoymağa hər zaman meyilli olmayın. Əks halda bazarın səviyyəsini düşürmüş olursunuz və nəinki siz, digər bütün satıcılar az gəlir əldə eləmiş olur. Amma yeni başlayan və təbii ki satış etməyənlər daha aşağı qiymətlər təklif edə bilər. Məhsul açıqlaması axtarışlarda məhsulunuzun nə qədər önə çıxacağını göstərən amildir. Ona görə də açıqlama hissəsində məhsulun özəlliklərini tam doldurmağa və məhsulun daha çox şəkillərini yükləməyə hər zaman meyil göstərin. Satdırılma hissəsində free shipping-in aktiv olması önəmlidir. Bu, müştəriyə əlavə pul ödəməmək hissi verir və üstəlik free return seçimini də aktiv eləsəz, müştəri sizə daha da güvənmiş olur. Bəzən də təklifləri özümüz etməli oluruq. Satışa qoyduğunuz məhsulların solunda bu sözü görürsünüzsə, daxil olun və daha aşağı qiymətli təkliflər verin. Bu sayədə müştəriyə bildiriş gedir və sizin məhsulunuzla yenidən maraqlanmış olur. Ən son danışacağımız şey reklamlardır. eBay-in daxilində sponsorlu reklam vermə imkanınız var. Təbii ki, burada məhsulunuzu insanlara göstərmək üçün pul ödəmirsiniz. Əgər kimsə həmin reklam vasitəsilə sizin məhsulu alırsa, satış başına pul ödəmiş olursunuz. Məhsulları reklam etmək üçün isə eBay-in paketlərindən birini almaq lazımdır. Və sonda bizə satış etmək üçün və yaxud satışlarımızı artırmaq üçün köməkli edə biləcəyi amillərin bir çoxundan bəhs eləmiş olduq. Başqa videolarda görüşmək ümidi ilə hələlik.